Sumqad şəhər təfəkkürlü Hüseyndə xüsusi karantin rejimi qaydalarına ciddi şəkildə əməl olunur. Məktəbə daxil olan hər kəsin əlləri dezinfeksiya edilir, ərarətləri ölçülür. Çətin dövrə baxmayaraq çalışmışıq ki, bütün epidemioloji məqamlara nəzarət salaq, bütün epidemioloji qaydalara riayət edək. Şagirdlərimiz məktəbə daxil olar ikən onların qızdırmaları ölçülür, əllərinə spirt vurulur. Və buna görə bu dəstəyə görə mən təbii ki, cənab prezidentə və birinci xanımə Meymban Əliyevə dərin minnətdarlığı bildirir. Məktəblərin Dostluq layihəsinin iştirakçıları uşaqların hərarətinin ölçülməsinə, sosial məsafənin qorunmasına nəzarət edir. Bu ildən Təfəkkür lisesində Məktəbli Dostluq layihəsi fəaliyyət göstərir və birbaşa da bizə dəstəklərlər. Təhsil müəssisəsinin görünən yerlərində COVID-19 pandemiyası zamanı zəruri olan davranış qaydalarını əks etdirən posterlər yerləşdirilib. Təhsil alanlara COVID-19 virusu barədə zəruri informasiyanı, eləcə də gigiyena və sosial davranış qaydalarını özündə kit setdirən bokletlər paylanılıb. Şagidlərin maskadan istifadəsi onların valideynlərinin və ya digər qanuni nümayəndələrinin seçiminə verilib. Tədrisdə növbəlik tətbiq olunub və növbələr arasında tədris otaqlarında, dəhlizlərdə və sanitar qovşaqlarında təmizlik və dezinfeksiya işləri aparılır. Bildirək ki, məktəbin 9 və 11-ci sinif buraxılışları da uğurlu olub. 9-cu siniflərin buraxılış imtahanında maksimum 300 bal toplamışam. Bu uğuruma görə üzərimdə əmək olan bütün müəllim və müəllimlərimə Eyni zamanda hər zaman yanımda olub mənə dəstək olan valideynlərəmə təşəkkür edirəm. Məktəbin direktoru Gönçə Səftdərova ötən ilin nailiyyətlərindən danışıb. 2019-2020 təhsil ilində Təfəkkür liseyində 11-ci siniflərdə 32 nəfər şagir təhsil alıb onlardan 6 nəfəri 600-dən yuxarı bal toplayıb, onların 8 nəfəri 500-dən yuxarı bal toplayıb və bu ilki nəticəyə əsasən ən yüksək balımız 676 baldır. Onu toplayan fərqləmə attestatını almış əlaçı qızımız Tahirova Aynurdur ə 9-cu siniflərinin nəticələri də çox gözəldir. Çox yüksəkdir. Baxmırıq ki, bizim şagirdlər imtahana çox keçiriblər. Bu il 9-cu siniflərində 94 şagird al şagir təhsil alıb. Onlardan 31 nəfəri 250-dən yuxarı bal toplayıb və bu il ən yüksək nəticə 300 bal, yəni bu nadir bir haldır. Mehdieva 600 toplayıb. 5 nəfər isə 297 bal toplayıb bu çətin dövrə baxmayaraq biz də əlimizdən gələni edirik ki, təhsilimizin keyfiyyəti düşməsin. Sumqayıt həmişə ki olaraq ə, Azərbaycan təhsinin flaqmanı olsun. Diqqətə çatdıraq ki, təfəccüllü hissədə bütün sanitariya gigiyena qaydalarına ciddi şəkildə əməl edilir.